Biraz kənarda zəhmət olmasa, yolu kəsməyə ehtiyac yox. Qabağa getməyin, qabağa getməyin. Qabağa getməyin, hamısı çəkin. Etmin, etmin, getmin. Buradan çəkin, mənə fərq var. Çəkin, arxadan çəkin. Başından bu müxalifət üçlər. Profilaktik söhbət. Nə dedilər? Facebookdakı posta görə çağırmışdılar. Nə post yazmışdı? Bu bayram həbs olunduğu dünən idi səbələmə, yasada gördüm. Bayramın həbs videosunu, apellyasiya məhkəməsində çıxarıldığı videonu paylaşmışdım. Orada deməli, balaca post yazmışdım ki, bəs siyasi məhbus filan islahatlarına hələ də inananlar varsa, yəni bayram göstərdi ki, yanıqdı da, yanıqmalı olmalıdır artıq sizləri də, yəni bayramın başına gələnlər. Orada sonuncu cümlə var idi, o kağız çap edib mənə göstərdilər ki, onu ümumiyyətlə çap eləmişdilər, screen eləmişdilər, çap eləmişdilər. Həmin orada son cümlə var idi. Mən yazmışam ki, bəs Debil Əliyev bayram bayram edilməz, diktator islah olmaz. Mənə deyirlər ki, sən bəs bu Debil Əliyev yazırsan, diktator yazmışsan, prezident təhqir edirsən. Yəni ki, birinci mən orada deyirəm ki, sübut hardadır ki, mən prezident təhqir eləmişəm. Yəni o qədər Əliyev var ki. Yəni İkincisi, yəni deyilək ki, sən özün də yaxşı bilirsən, biz də başa düşürük də, sən nə yazmışsan, kimi ünvanlamışam onu. Diktator yazırsan, kimdir diktator? Deyirəm, yəni, ümumiyyətlə də yəni, buna görə. Yəni, sən bunları yazmamalısan, sən təhqir eləməmişsən. Orada belə, mən yenə deyirəm, yəni ki, mən orada yazmışam, doğrudan bu sübutdur, sübut eləyim də, sübut eləyim ki, mən doğrudan kimi isə təhqir eləmişəm, yaxud kimi təhqir eləmişəm. Yazmışam da, söz yazmışam məsəl üçün. Nə dedilər yəni? Yəni orada sübut, mən belə deyim da, sübut olsaydı ki, mən həqiqətən prezident İlham Əliyev təhqir eləmişəm. Yazsaydı ki, ay prezident İlham Əliyev, mən səni təhqir eləyirəm, yazsaydı. Mən inzibati qayda yəqin ki, həbs eləyərdər. Çünki qanun var da, belə səhv eləməmsən. Şəxsiyyətə qarşı şey eləmək, təhqir eləmək. Amma bu artıq orada yəqin ki, mən belə fikirləşirəm. Sübut olmadığına görə bu pərdə arxası məsləhət, məşvərət, nə bilim, profilaktik söhbət vəziyyətini aldı. Amma məsləhət görürlər də. Sən təhqir eləmişsən, bunun boynu al. Və bundan sonra belə olmasın, nə yazırsan yaz, təhqir yazma. Olsa prezidentin o qədər azarkeşləri, o qədər fanatları, o qədər sevənləri var ki, səhər gün küçədə gedəndə, yəni onlardan biri sənə çəkib sözünü deyəndə, sözünü demək istəyəndə, sənə başa salmaq istəyəndə, onda başa düşkünən ki, onda sevənlər var da, yəni belə. Demədim, mən necə qorunur hüququm, yəni hansı ölkədə? Hə, orada biz səni qoruya bilir, onu bizdən görmə dedilər. Və yaxud belə, həm dedilər ona görə bura gəlməklə, həm də dedilər ki, belə də ki, bura gəlməsən də, ola bilər, heç bura gəlməyə biləsən. Və küçədə sənə prezidentin sevənlərdən biri çağırıb özü səndən hesabat istəyə bilər. Belə də, yəni ki, nə bilim mən. Mən yenə deyirəm, orada deyirəm ki, mən sübut edirəm, mən təhqir eləmişəm, doğrudan təhqir eləmişəm və ya həqiqətən filan kəs təhqir eləmişəm. 1984-cü ildə yaşayır o da. Fikirlərimizi oxuyurlar axı ki, biz bunu yazanda nə demək istəyirik, kimi təhqir eləmək istəyirik, təhqir eləmək istəyirik. Bəli, məsləhət verdilər də, yəni ağıllı ol. Çox sağ ol, çox sağ ol. Kim qəbul eləmişdir? Rəis qəbul eləmişdir, rəis müavin Vəkili təzid elədilər, praktiki söhbəti, profilaktik söhbəti idi deyə vəkil. Yəni, deyilər ki, vəkili bir şey yoxdur burada, biz söhbət eləməliyik. Yəni, mən cinayətçi filan asmıyırlar ki, sənin vəkilinlə söhbət edək də. Səni çağırmışım ki, Aqsaqqala qarşı məsafə qoruq, elə belə dedilər. Yəni, mən orada da deyim, təmin də deyim, mən Bahram Əhmədovun həbsini etiraz üçün post yazmışdım. Yəni, kim təhqir eləmişəm? Amma yəni, əsas vurğu bu oldu ki, sabah hansısa fanat sənə yaxınlaşıb, səndən buna görə hesabat sonra o gözlü qabağına aldı. Məsələ dedilər, şantaj edin. Bundan sonra neynəsən, Agiya? Bundan sonra neynəsən?
ağıllı olacam. Yəni bunu hədə qorxu kimi qəbul edirsən? Hədə qorxu idi da, başqa nə adı var? Hədə qorxu deyil. Yo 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 deyərlər yenə şeylədim. Şərəfdim. Məsləhət idi. Niyə hədə qorxu? Sağlamlığınız üçün xəbərdarlar. Mən fikirləşirlər. Yəni niyə ki sabah kimlərsə dava dalaş eləyin. Kimsə məni döyüsün küçədə, də, kimsə məni bıçaq vursun, tutuq vursun, həmin. Sağ olsun. Kimsə sizə yaxınlaşsa, polis müdaxilə etməyəcək. Orada təşəkkür elədim onlara. Nə dedim? Kimsə sizə yaxınlaşsa, polis müdaxilə eləməyəcək. Yaxınlaşsa, polis yəqin onda məhkəmə tibbi ekspertizası gələcək də, o cəsədi filan müəyyən eləməyə. Aslında təkrib oluna bilərdi ki, siz özünüzün həyatı uzun qorumaq üçün polisi təyin eləsinlər də, sizin evinizə. Bu vaxtda danışmadınız mı? Yox, elə şey deməliyim ama. Əziyyət vermək istəmir. Yəni xahişlə gəlmədiyinə görə nəsə dedilər sənə? Xahişlə gəlmədiyinə görə nəsə dedilər sənə? Yəni bura birinci xahişlə dəvət olunmuşdun. Çay içməyə. Xahişlə dəvət olmuşdum. Hə, dedilər, yəni ki, gəlmirdin. Hə, istədin ki, rəsmi qayda çağıraq, biz də çağırdıq da, nə istəyirsən ki? Axır əvvə gəldin də, yəni. Olsun da, problem yoxdur, gəldim də. Onlar özlərinə əziyyət vermək istəmirlər, yəni rəsmiləşdirməyə. Niyə ki, əziyyət çəksinlər də, mən əziyyət çəkəm, sonra çəksin. Hə, belə də, söhbət, məsləhət. Çox sağ ol. Sağ ol.